bilirsən, mən Natiqlə Qumralı barışdırmaq istəyirəm. Məncə də gözəl. Sən barışıq addım atın, inana bilmirəm. Ya Allah! Amma küsən adama da Bugün oxşamır. fərqlidir. O da küsən adama oxşamır. O küsmü be. Qumral küsüb onlar. Qumral xanım küsən. Ən dadlı yeməyin hansı yeməkdir? Mənim ən dadlı yeməyim şirin. kələm dolması. O da sevirmi o yeməyi? Hə, sevir. Mənim nə bişirsəm sevir, yeyir. Nə? Hə, nə bişirsəm, daşdan yumuşaq nə var. Yəni kaprizli insan deyil də, onu yemirəm, bunu Onu qoyacam və burada masada eləşdirəcəm ortadan. Onun başına fırlanarsan. baş üstə, neçə dəfə lazım. Ha? Hə. Onda alqışlarla Natiqi dəvət edək. Gəlsin Natiq bura. Gəl qardaş, güllə, çiçəklə gəl. Bax sonra da deyirsən almayıb Maykül. Sən başına dönərəm. Tut onda. Niyə elə əziyyət çəkmisən? Gəl bir musiqi havası. Bəli. Azlaşdırma, dur. Salam aleyküm qardaş. Necəsən? Vəziyyət sağ. Sağ olun. İş, güc. İnşallah, çox sağ olun. Pencə, köynəyin ütülü deyil. Yox, dil deyil. Deyil, köynəyin ütülü deyil. Qulaq as, səhər yeməyini yeyə bilmirsən mi? Salamlayaq da qonaqları. Yox, salamlama deyək. Niyə? Səhər yeməyi yeyə bilmirsən? Yox. Yeməmsən? Yox hələ. O nə eləmək lazımdır? Nə eləmək lazımdır? Barışmaq lazımdır. Mən bura səhər görə gəldim ha. Var olasan. Keçən dəfə Aysun xanım da səhər günahlandırıblar. Ay, Bu dəfəki də bizi yəni yenə səhər Mən günahlanma olmayım. Bizə ikinci olmasın. Bax, indi salamla görəm. Yox, buradan birinci Ramili salamla, Sədəf xanım, Aysun xanım. Salam, xoş gəlmisiniz. Sağ Əla. İndi bir dənə qulaq as. Bəli. Oradan romantik bir musiqi, onun fonunda, ha, qəşəng bir... Qumral. Sən niyə belə şeylər edirsən? Niyə? Barışığı qəşəng. Yox, Aha. Gəl. Əlini verdim. Bir dəqiqə, dur. Gəlin bura. Yox. Onu tamaşaçılar görmədi. Xahiş edirəm, bir dənə də gülü təzədən. Onu görmədi tamaşaçılar. Bir daha. Aha. Musiqi. Gördün de. Oradan oturacaq ver. Belə. Oturacaq verin oradan mənə. Ha. Gətir, ver mənə. Ha. Mən dedim ki, bax bu Natiqi səni yaxşı baxır. İndi bu 2 günü çıxmaq şərti ilə. Ha? Bu 2 günü, bu 2-3 dənə günü çıxmaq şərti ilə. Qardaş, sənə necə baxır? Yaxşı. Əla. Bəli. Baxanda necə görürsən əsas? Əla. Hə, bax, o cür baxıram. İndi qulaq asma. Baxanda nə görsən? Ev var, Şükür Allah. maşın var. Var. Bir dəfə sənə bir şillə vurmuyub. Yox, vursa mən onun yanında olmaram, heç vaxt. Aha, qulaq as, görsən nə deyim? Hə, gözünüzə su verin. Şeydir, Eriksən, bir çitma da vurmuyub. Yox, heç Bir vaxt. təhqir edici söz deməyib. Yox, heç vaxt. Həmişə sevib. Dalaşmışıq, nə yalan deyim, 18 ildə o qədər dalaşmışıq. Həmişə dedi barışanda olub da. Amma bizim aramızda dalaşsaq da o da mədəni şəkildə olub, hörmət çərçivəsində. Sağollaşanda elə sağollaş ki, Barışanda yer olsun. Yer olsun. İndi qulaq as, amma sən bir dənə söz deyim, Natiq, onun qardaş kimi deyirəm. Buyur. Paltarını ütüləməni deyib, səhər yeməyi verilmə deyib. Mən ütü bacarmıram, Sən ümumiyyətlə. barışıq olmamalıdır, o tərəfdən barışıq olmalıdır. Yəni, bunu da prosto... Ana var. Onda günahkar sənsən də. Ha, o mən çağırırsan. Niyə çağırırsan? Niyə çağırmırsan? Bax, ona görə indi Ailələrə söz-söhbət salırsan. İmkan verir, Bu günümüzü bir yaşayalım. sözsüz zarafatdır. İndi mənim mükafatıma bax, buyur otur burada. Oturdum, yaxşı. Aha, o gülü indi ver mənə. Aha. Demək, belə kişinin başına dolanmaq lazımdır. Xınayaqdı zatdır. Ha? Xınayaqdı zatdır. Yox, deyir o ki, səni qoyum ortaya, başına fırlanım. Bax, o da. Dolanım başına dolanım, dolanım başına dolanım, ay dolanım ey başına dolanım, dolanım başına dolanım, dolanım başına dolanım, ay Natiq dolanım başına dolanım.
Natiq mən xətrimi çox istəyir, çünki Yazıq mən də onun tərlədi, xətrini çox o istəyirəm. utancaqdır, Çox sağ ol qardaş hal-hazırda gəldiyin üçün. Var Dəfə də olasın. məni çağırmısan. Ay sağ. Amma üzrü hesab elə gələ Ay, bilməmişəm. sağ. Sağ ol, var o ki məni saymısan. Mən səni çox istəyirəm. Sağ ol, var ol. Bilirsən Yenə bunu. deyirəm bunu. Və buradan istəyirəm ki, Götürsün, yorulub. Yoruldum heç. yaman qədrini ver. İndi deyəcəm onda indi sən fırlan. Neyniyəsən? Nəsə deyirdin, yox. Yo, yo. Bax burada efirdə ona sevgini necə söyləyə bilərsən? O deyirdi də Qəşəng gördüm. dedə, niyə Ha, ay demirsən? sağ. Dedə, de. Sevgilim mən... Dedi ha. Efir biraz... Bəs efir Yox, örnək olsun. Efir da. adamı deyiləm. Mən- Yox, bilirəm. Efir Örnək adamı olsun deyiləm. bəzilərinə. Örnək olsun. Aha. Gənclərin də məsləhət görərsən. Buyur. Bax necə sevir. Uşaqlarımın arasına. Məsəl görürəm həmişə sevib sevilsinlər. Yox, sən indi öz sevgini necə deyə Mən bilərsən? durum oturum. Dur. Durum. Yaxşı. Sevgi necə deyirlər? Ayzar sən Deyənə, ki... nə bilim qardaşlar. Mən sağ öyrədəs söyləmə. Hə, yaxşı, mən o fason bir şey deyəcəm. Nə? Ona baxmayın, mənə bax. Qardaş, Sualı bir ver. dəqiqə stop. Musiqini də dayandırın. Üzbəüz dayan qardaş. Xahiş edirəm, xahiş edirəm. Ona denə. Mənə denən. Hə, Sənə deyim, hə. Allahdan istədiyim budur ki, nə qədər ömrümüz var bir yerdə olaq. Ona. Bir yerdə olaq, başqa heç nə. Yəni ki, bu ömrü bircə yaşayaq. Vəssalam. Razısınız belə fikirlərlə. Razı qaldın? Qumralı neçə yaşından tanıyırsan? Neçə yaş vardı Qumralı? Mənim vardı 25, onun vardı 17. Onun elə şəkillər var, bəlkə heç sən də görməmisən. Bir dənə bax. Hani baxım. Yo, görmüşəm hamısını. Onlar Mən görmüsən. hamısını görmüşəm. Hə. Ay, ay, ay. Düzü Mənlə bundan nə Neçə yaşın var burada? Cicə. Heç vaxt Qumralın bu şəkil efirdə olmuyor. İlk dəfədir. Neçə yaşın var idi burada dedin? Burada bilmirəm. Bilmirsən, başqa növbəti şəkil. Hə, burada 6-cı sinifdəyəm. 6-cı sinifdə oxuyur. Qumral, sən nə? Qızıllarını ocağına bax. Hə, qızıllarım var. O vaxt proseslər dəbdə idi. O vaxtdan qızıl Qulağımda başlayan da var. Anam mənə həmişə Qulaq belə as, bayaq geyindirib deyirdi ki, keçirirdi. heç vaxt Natiq mənə bir dənə belə qızıl almayın. Elə Onu deməmişəm. sən deyərsən, Elə yalan deyərsən. deməmişəm. Bahalı, çox bahalı dedin. Mən onu Neçəyə? qızılı Ha. ən baha olduğu 8000 olub. 8000 manatlıq qızıl almısan. Alır, bəli. Yazıq. Ala bilmərəm deyir. Bir də deyir ki, Mənim ixtiyarım mən ondan yoxdur. daha çox qazanıram. Düz söhbət. Ha, bəli, düz söhbət. Onun düz deyil. Bəli. Biz Deyir, mən səmimi ayda bir hər 30 zaman. min qazanıram. Natiq, sən nə qədər qazanırsan? Ha? Nə deyirsən? Deyirsən nə qədər qazanırsan? Deyirəm sən. Hə, Ya onda nə bizdən kişi maaşını Ha, soruşmazlar. bəli. Bu fikirlə tam razıyam. Ona bax, sən orada nə gözəl qız var. Şəkillər qoymuş, öz-özünə Burada gedir deyirdim orada. ki, burada deyirdim ki, şinanayam mən bax burada. Şinanay. Hə. Qurban olaram anama. Gör mən necə geyindirib, necə forslu qızam. Ona bax hələ. Sezen Aksu o vaxt dəbdə idi. Yəni o Və mahnı. rəqs eləyir qardaş. Bəli. Bu sosial şəbəkələrdə də, efirdə qısqanclıq varmı səndə? Deyirsən bu Çoxdur. Bu var Dalaşırıq. ya, bu belə tanımışam da, bu belə gəlib əzəldə. Hə. Məndən qabaqda rəqs Belə edir. olur. Bəli. Bəs sənin üçün rəqs etməyini bəyənirsənmi? Mən üçün evdə rəqs eləyirik, mən oturum Çox rəqs eləyir. bəyənmir. Bax, Nəyə? mən sizə deyim ki, mən rəqs eləyinə mən baxmıram Biraz belə. ümumiyyətlə. Doğrudan. Hə. İndi rəqs eləsən baxmaz. Yox, baxmır. İcazə verərsən rəqs Sən eləsən. bir adam rəqs eləyir də elə. Doğrudan icazə verərsənmi rəqs eləyəndə? xoşlamır. O şey olur, Xadi. ərəb xavi kimi aysa, o havidir, Yox, havidir. mən həmişə deyirəm ki, mən gözəl Hadi. rəqs eləyirəm axı. O vaxtı da mən rəqsə getmişəm ümumiyyətlə Bilirik. 2 yaşdan. Amma mən həmişə deyirdim ki, o kinoya baxanda bax hadi necə yoldaşı üçün oynayır, o həvəslə onu izləyir, əl Aha. çalır. Sən niyə eləmirsən? Xoşlamır da, baxmır. Deyir, baxıram da. Bir 2 dəqiqə baxacaq, başını aşağı salacaq. Baxmır. Heç. Xoşlamır. Yəni hadi kimi rəqs eləməyini istəmirsən. Yox. Sənin üçün eləməz. Yox. Qardaş çox sağ ol. Natiqə alqışlayaq hamımız. Natiq çox sağ ol, var olasan, təşəkkürlər. Sağ ol, sağ ol. Səni iyi yola salırıq. Mən gəlim dur Ha, burada. gəl, gəl, Gələ bilərəm. gəl. Hə, valla belə kişinin qədrini bilinir. Az mən elə həmişə pak. Bak. Verin musiqini, verin musiqini. Mən getmə. Baxsın da.
Ha qardaş, indi barışdırmış, xağarsız. Mağarsız. Mən elə, inan. Sən eylisə düz deyil. Mən sənə bir dənə söz deyim. Ne inəyirsə bizim bu redaktorumuz ümid eləyir. Elə. Ha. Öldürəcəm səni. Ümid, sənin başının altından çıxır bir şeyler. Yox, mən sizə bir şey demək istəyirəm ki, bizim aramızı indiyənə qədər heç kim heç nə vura bilməyib. İndən sonra da inanıram ki, vura bilməzlər.